Bak bu 1 litre benzin Allah'a and olsun ne ile bilmeyince kompottu, ne ile bilmeyince ne bileyim nedir. Ben bunu götürüp sosyal sabezin karşısına gideceğim. Orada bu son müəllimlə bir de danışacağım. Eğer o benim sosyal yardımımı düzeltmezsə, onda ben 4 tane şahımın karşısında özümü intihar edeceğim. Gəncə şəhər sakini Mərdanizadə Vaqif çətin sosial durumlarından şikayetçidir. Bir müddət əvvəl sosial yardım almağa başlayan ailəyə 2 ay sonra yardımın verilişi dayandırılıb. Səbəb kimi isə ailənin evində internetdən istifadə edilməsi göstərilib. Salam əleyküm. Mən 1989-cu ildə Gəncə şəhərində anadolmuşam. Familiyam Mərdanizad Vaqif Rafiqoğlu. Ailəliyəm, himayəmdə 4 az yaşlı evladım var. Mən dekabr ayında sosial yardımla bağlı müraciət eləmişdim. Dekabr ayının ortaları olardı ki, mənə sosial yardımla bağlı xəbər gəldi ki, sizə 460 AZN dövlət təyin eləmişdi. Və 29-cu dekabrdan sonra siz gedib kartınızı ala bilərsiniz Kapital Bank'dan. Deməli, dekabr ayında karantin olduğuna görə məktəblər bağlanmışdı. Mən müraciət eləmişdim sosial yardıma. Müraciət eləyəndən sonra məktəblər bağlanandan sonra böyük qızım 1-ci sinifə gedir. Məcburi onlayn dərs keçirməli idi. Mən bir otaqlı evdə yaşayıram. 7 nəfər bir otaqlı evdə yaşayırıq. Anam, 4 evladım, yoldaşım, mən. Deməli, 150 manat ayda pul qazanıram. 5% vergi verirəm. Bunlar yanvar ayının ortaları idi. Getdim, kartımı aldım. Yanvar ayının 15-i olardı ki, artıq onunda almışdım kartı. 15-i olardı ki, deməli, bunlar yoxlama yolladılar, sosial yardımdan gəldi. Bu kəsiflərsə də böyük bir şeydi. Dedim, Allah razı olsun. Və ondan sonra məndən çöndü soruşdu. Sizin internetiniz varmı? Dedim, bəli, var. Karantin olduğuna görə mən uşağım onlayn dərsinə girməyindən ötəri xəstə pensioner anamın adına internet çəkdirmişəm. Və bunlardan mən dönə-dönə sual soruşdum ki, bu bizə problem yaratmaz, qardaş. Mən kasıb adamam, hüququmu bilmirəm. Xahiş edirəm, siz mənə göstəriş verəsiniz. Söndürər ki, yox, narahat olmayın, heç bir problem yoxdur. Daha da əksinə, yaxşı oldu ki, siz özünüz xəbərdarlıq verdiniz. Yəni, siz özünüz dediniz. Dedim, yaxşı oldu. Bunlar getdilər. Deməli, mən yanvar ayının sonunda 920 manat 2 aylıq sosial alamalıydım. Dekabr, yanvar ayı. Dekabr, yanvar ayı karantin olduğundan 4 az yaşlı körpə uşağı dolandırmaq bir dəqiqə asan deyil. Yeri gəlsə, bu dövlət özü məni nəzarətində saxlamalıdır ki, bu 4 uşağı nəylə baxsa, nəylə dolandırsa. Bunlar isə yanvar ayının sonunda karantin vaxtı 720 manatlıq mağazindən borc anion götürmüşdüm. Gözümü tikmişdim ki, yanvar ayının sonunda 920 manat alacağım, 750 manat ora verəcəm və 5 manat, 3 manat çörək pulum qalacaq. Yanvar ayının sonu gəldi, getdim kartı saldım kapitala, orada 0-0 göstərdim. Daha bəd 31-nə kimi mən yağışın altında onu eləcənəz yoxladım. Deməli, dedim ki, xahiş edirəm, mənim çörək pulum yoxdur, bu pulu çəkib mənə verərdiniz, mən də gedib uşaqlarımı dolandırardım. Bunlar isə mənə söndürə, kartı götürə, dedilər, bir dəqiqə baxarıq, ola bilməz. Dedim, baxın. Baxdılar, baxandan sonra deyir, sizin evdə internet olduğuna görə sizə sosial yardım dayandırılmışdır. Mən biraz, sözümüzü biraz pis oldum. Qışqırdım, filan peşmekan, Fusal müəllim çöndü, öz əlaqə nömrəsini mənə verdi. Verəndən sonrasında çöndü deyir ki, arxayın olun, fevral ayında düzəldəcəm. İndi fevral ayında bu dedi ki, komputerə internet vurulmuyubdur, onu vurarsa düzəlsin. Qardaş, mən Aztelkom işlətsəydim, bəli, onda siz deyənlə razı idim ki, mən onu qeydiyyata almalıydım.
Aztelekom ev telefonu üzerine getdiyinə görə aylık hesabat verilməlidir. İnternet, yəni bu qeyri qanuni şəbəkə olduğuna görə, bəlkə heç mən o sabahlarımı işlətməyəcəm, bəlkə heç mənim imkanım çatmayacaq onu. Prosto karantinlə bağlı onlayn dərsə evladım girsin deyə məcburən kəndi çəkdirmişdim. Nəysə, sözümün zannedədi, fevralın 13-ü Füsal müəllim mənə zəng elədi ki, Vaqif, sənin yoldaşının adına pay torpaq var. Mən də ona dedim, bəli var, mənim yoldaşımın adına pay torpaq var. Deməli, 34 neçə faiz hektar torpaq var. Lakin bu torpaq 7 adamın adınadır. O da gəlir mənim yoldaşımın adına düşür, 47,71 sot. Adından imtina elə. Ya da ki, onun sum kodunu çıxarışdır. Sum kodunu da çıxarış yoldaşımın adına olmağı üçün 304 manat pul xaçlamalıyam. Və yaxud da adından imtina eləməkdən ötəri 304 manat pul xaçlamalıyam. Bu da məndə bu məbləq olmadığına görə, mən ücret, biz siz nətər görürəm ki, ücret bunlar mənim başından eləyir. Biz siz bunlar mənim ücret, biz nətər adamı bezdirici yola gətirirlər. Bəli, mən də bezmişəm, artıq o həddə gəlib çatmışam ki, bugünkü tarixdə də sizə müraciət elədim ki, siz də məni nəzərdə saxlayasınız. Bu 1 litr benzin Allaha and olsun, nə elə bilməyin ki, kompotdur, nə elə bilməyin ki, nə bilim nədir. Mən bunu götürüb sosial sabezin qarşısına gedəcəm. Orada Füsal müəllimlə bir də danışacağım. Əgər o mənim sosial yardımımı düzəltməsə, onda mən 4 dənə uşağımın qarşısında özümü intihar edəcəm. Bu benzinlə özümü yandıracağım. Ondan sonrasına qoy dövlət bilsin ki, bu Azərbaycan Respublikasında çox salih evladı olan ailələrlə heç kim heç arada maraqlanmır. Qardaş, Prezidentimiz İlham Əliyev deyibdir ki, milləti incitməyin, millətə kömək eləyin. Qardaş, mən bir otaqlı evdə 7 nəfərlə qalıram. Yer gəlsə dövlətim gəlib məndən maraqlanmalıdır, mənim uşaqlarımla maraqlanmalıdır, dolanışıq tərzimlə maraqlanmalıdır. Lakin bunlar mənlə maraqlanmırlar, mən o həddə gətiriblər ki, ücret bezmişəm. Bezdiyimə görə, bax, sizə müraciət eləmişəm. Xəzər TV-yə, Azərbaycan kanalına SMS vasitəsilə yollamışam. Sözlərimi ki, xahiş edirəm, mənlə əlaqə saxlayın. Qardaş, mənə bir dənə yol göstərin, xahiş edirəm. İmkan varsa da mənə kömək edin. Vəssalam, bu qədər. Xahiş edirəm, mənə artıq dərəcədə xahiş edirəm ki, mənlə maraqlansınlar. Allahın and olsun, 4 balamın canlandıran bezmişəm. Ayda 150 manatla ailə dolanar. O torpağı mən işlətsəm də belə, məsələ birinci işlətməm Allah and olsun, çörəyə and olsun, gəlsinlər, iş lazımdır dövlət, dövlət özü öz adına getsin. İş onun maya iş lazımdır. Orada nəsə əhsən 6 meşok buğda eləyə yeyiləməz. Mən bildiyimə görə o qədər deyirlər. 47,71 sotdur. Özünüz fikirləşin, görün bunun içində nə qədər əkin əhmək olar ki, bu boyda şey olsun. Yəni, çörək versin. Buna görə də mənim sosialımı kəsirlər, indi də qarşıma müəyyən bir səbəblər qoyulur. Bilmirəm, bunların fikri nədir, təmanına güdürlər ya nədirsə də. Mən artıq o nöqtəyə gəlib çatmışam ki, intihar eləməyə çalışıram. Yəni, intihar nöqtəsinə gəlib çatmışam, daha doğrusu. Sağ olun, mənə diqqət etdiyinizə görə. Allah sizlərdən razı olsun. Xahiş edirəm, məni intiharda saxlamayın, mənlə bir əlaqəyə çıxın. Allaha and olsun, mən öləndən sonrasına, mən özümü intihar eləyəndən sonrasına o qədər yerdən gələcəklər ki, yox, bu iş sizə düşməliydir. Xahiş edirəm, gəlin mənim yaşayış tərzimə baxın, gəlin bir çəkin, görün nədir, nədir olur. Ondan sonrasına, əgər mən səhvəmsə də, əgər mənim harada səhvim varsa da, bəli, mən hər bir, nətə deyim, məsuliyyətə razıyam ki, mən onu...